Firuz, Can. mən hər şeyi yaxşı başa düşürəm. Uşaqdılar, yeni yetmədilər, gözəl başa düşürəm. Amma hər şeyin bir həddi hüdudu olmalıdır, yoxsa yox. Gah kalbasa, gah marojna. Vay. İndi də qarpız, özü də ikisini birdən. 3 dənəydi qarpız. Hələ biz bunun dilinə bax. Hələ mən az deyirəm. Qarpızlar neyinirdiniz ki? Dənizə aparmaq istədirəm. Mən də neçə vaxt deyirəm, kim doğrayanlar? De bunlar. Tut bunları aformit elə. Çantaj olmuşdum ki, polisdə adamın şəklini çəkirlər. Polis əmi, bizim şəklimizi çəkəcəksiniz. Sakit otur, sakit otur. Sən çıx bu ayda valideynlərin yanında gözlə. Gəlin bir iki kəlmə danışaq. Nə oldu? Yazı yaza bilirsiniz? Hə, əlaçı. Hətta. Nə yazaq? Deməli belə. Yazın. Bugün Bugün bir səhvimi anladım. Oğurluq etmək yaxşı iş deyil. uşaqlarımla yanında elə danışırsan ki, ərzə yazmışam, Bəs nə danışmalıyım? şikayət eləmişəm. Nə olsun yazmısan? Uşaqlar da. Sən özün uşaq olmamısan, ha? Mən belə uşaq olmamışam. Bugün qarpız oğrayan uşaq sabah bayın yarar. Sən ki özün məni yaxşı tanıyırsan. İşte orasındadır ki, mən səni çox yaxşı tanıyırım. Ayıbdır. Gedər zəri yer götür, mən özüm uşaqları tənbih edəcəm. Bir də dükanda ol, özüm gəlib səni deyəcəm. Yaxşı? Oldu. Baş üstə rəis, gələn kimi xəbərləyəcəm. Narahat olma. Rüfət, Hə. bu kişi kimdir orada? O bilirsiniz kimdir? O motosikletə oğlanan şikayətçi yox idi. Odur da tapmışıq onun motosikletini. Qulaq as, ondan bir şey xahiş eləyə bilərik. Xoşunuza gəldi bura? Hı? Görürsünüz, bax, oğurluq eləyənlərin axırı buradır. Qalmaq istəyirsiniz burada. Onda gedək. Bir durna tek men